Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Ölkənin əsas ulduzu Aygün Kazımova yeni paylaşımı ilə diqqət çəkib. Xalq artisti bir bəylə səmimi fotosunu yayımlayıb. Pop diva şəklə örtərək üstümüzə bu yaralanmış sevgimizi sözlərini yazıb. Kazımova ilə fotoda yer alan bəyin kimliyi isə maraq doğurub. Belə ki, şəkildəki şəxs dünya ulduzu Paris Hilton'un məşhur modeli Marian Dragandır. Marian Aygün Kazımovanın klipində rol almaq üçün Türkiyəyə gəlib. Ekran işinin rejissoru Selim Akardır. Marian Dragan pop diva ilə bağlı fikirlərini bölüşərkən, Aygün Kazımova ilə çalışmaqdan böyük məmnunluq duydum. Belə gözəl layihədə yer aldığım üçün hər kəsə təşəkkür edirəm sözlərini söyləyib. Onu da əlavə edək ki, ötən gün ifacı klipin teaserini də sevənləri ilə bölüşüb. Qeyd edək ki, Rumi nəsilli Dragan Paris Hiltonla fotoları sayəsində məşhur olub. Thank you.